Bərdənin Cəyərli kəndindəki çörək kombinatında məskunlaşan məcburi köçkünlər ev problemlərinin həllini tapacağı günü gözləyir, çünki evsiz qalmaq təhlükəsi ilə üz-üzədirlər. Sahibkar tərəfindən məhkəməyə verilən məcburi köçkünlər yeni mənzillərlə təmin olunmasını istəyir. Bərdənin Cəyərli kəndində keçmiş çörək kombinatı 23 ildir doğma torpaqlarından didərgin düşmüş Ağdamda Kəlbəcər rayonundan olan insanların sığınacaq yeridir. Hazırda 10 ailə çətin şəraitdə burada məskunlaşıb. Məcburi köçkünlər deyir ki, qış fəslində dam örtüyü dağılmış tikillərin içərisinə qar və yağış suları tökülür. Torpaq döşəmə və beton divarlar isə əsl xəstəlik mənbəyidir. Şəraitsizlikdən ən çox əziyyət çəkənlər isə az yaşlılardır. Qış oldu, yağışın qabağını kəsmək olmur. Bu qav düzürü evlərə. Yer rütubəti də nəmişdir, özünüz görürsüz. Həmişə mən uşaqlara özümü malizə götürürəm. Əlimizə gələndə hamısı ilmə dərmana gedir. Məcburi köçkünlər deyir ki, yayda da həşəratların əlindən içəri girmək olmur. Yay gəlir, qara qayçıranım alıbdır ki, mən bu körpə yetimi harada saxlayım, harada yatızırım ilanı. 3 metr boyda olan ilanı, bax bu oğlan özü gəldi, öldü. Böyle, bax o ağacın dibində, and olsun Allah'a, palaz açırım ağaçların dibində gecə gündüz yatışır. Döşəmənin altından, palazın altından ilan çıxır, qurbağa çıxır, gecə yatmırlar, qorxurlar, hamısı xəstə. Ümumiyyətcə, hamımız xəstə. Elə, valla burada məskunlaş olmamız da xəstə çünkü. Bütün bu çətinliklər bir yana, indi məcburi köçkünlər buradan da çıxarılmaları üçün sahibkar tərəfindən məhkəməyə verilib. Yerli məhkəmədə məcburi köçkünlərin çörək kombinatından çıxması haqda qərar qəbul edib. Məsələyə aydınlıq gətirməsi üçün qaşqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Bərdə rayon nümayəndəsi Sərdar Zeynalovla əlaqə saxladıq. Hamı bu gördüyümüz qəsəbədə ev almaq, məskunlaşmaq istəyir, amma bunları eyni vaxtda mənzillə təmin etmək mümkün deyil. Çox güman ki, növbəti köçürmələrdə Dövlət Komissiyası məhkəmə qətnaməsi və məcburi köçkünlərin ağır vəziyyətini nəzərə alacaqdır. Sərdar Zeynalov onu da bildirdi ki, sahibkarla da söhbət aparılıb. Köçürmənin növbəti mərhələsinə kimi ərazidəki məcburi köçkünlər evsiz qalmayacaq.